Gece kaldırdıktan sonra indi nahar fasiləsidir. Nahar eləyəcəklər. Allahın köməyi ilə nahara başlayaq. Gəlin. Sonra gəlin bir qismət yemək çək. Daşkəsəndəki Çovdar Qızıl Yatağının işçiləri Prezident Administrasiyasının qarşısına toplaşaraq pullarını tələb ediblər. Bir vaxtlar qızıl çıxaran işçilər maaşlarını almaq üçün küçələrdə gecələməyə razı olurlar. İki gündür gecən avtobuslarda, gündüz isə Prezident Administrasiyasının qarşısındakı parkda keçirirlər. Necə ola bilir ki, şirkətin rəhbər şəxsləri hamısı vəzifələrdə oturub, amma şirkətin işçiləri deyək, mühəndislər deyək, işsizdir. Necə ola bilər? Biz onlardan heç nə istəmirik. Biz onlardan qanunlu olaraq, biz onlardan sənədlərimizi istəyirik. Necə ola bilər ki, şirkətin möhürü, şirkət yoxdursa, qaçıbsa, möhürü Muğambankdadır? Niyə Muğambankda onu? Muğambankda bunun nə əlaqəsi var? Allahım olsun, deyəsən axırda qırılacaq. Bunların da istəyi odur ki, bunlar yavaş-yavaş qırılsın. Yalvarırlar, bunlar özləri də yalvarırlar ki, qırılaq gedək. Bizim də canımızı qurtarsın, bunların da canını qurtarsın. Onsuz da qardaş, dünyanın axırı ölümdür. Belə ölməkdənsə də elə çıxsınlar avtomatla bizi burada qırsınlar. Öldürsünlər, adı millətli belə öldürsünlər də. Bunlar niyə belə eləyirlər? Bu gün deyirlər ki, o şirkət yoxdur. Əsas, əgər o şirkət yox olubsa, o banklar niyə mən araşdan kredit verirdim? Krediti götürsəm, indi mənim pulum dövlətdə tələb edirəm, ala bilmirəm şirkətlərdə. Amma dövlət bankı məni həbs edir, həbs edir. İki tutuqa yatmışam, mənə pul qoyub, vaxt qoyub ki, bu qədər vaxtda da pulu gətirəcək. Gətirməsən, yenidən həbs gözləyir. Bugün Yasamal rayon məhkəməsində qızıl çıxaranların işi ilə bağlı hazırlıq iclası keçirilib. Məhkəmə müəyyən edib ki, şikayət olunan şirkət verici ödəyicisi kimi Xətai rayonunda qeydiyyatdadır. Cümşid Əsgərli deyir ki, şirkətin baş icraçı direktoru məktubla bildirmişdir ki, maliyyə sıxıntıları üzündən iş dayanıb. İşləməyən aylara görə çalışanlara əmək haqqının 3/2 hissəsi verilməli idi. 2 ildir bu şirkət özünə yük yığır. 3/2 məbləğ hər bir əmək haqqın. Bu gəlir hər bir işçiyə artıq 50-100 min arası pul belə götürəndə müxtəlif də əmək haqqılar. Bu yükü özünə yığa-yığa gedir bu şirkət. Kimi arxaya indi bilmir. Əmək kitabçaları bu gün o baş Londex'in təmsilçilərinin əlindədir. O da kimsə əmək kitabçasını istəyəndə 50 adama zəng eləyir, xahiş minnətlə bir gizlin bir yerdə görüşür, əmək kitabçasını götürürlər. Yəni rəsmiyyət yoxdur. Şirkət rəsmi olaraq özünü gizlədir. Əmək müfəttişindən gizlənirsə, hökumətin orqanlarından, yenicə prezident aparatından bizə deyirlər, biz tapa bilmirik bu şirkət haradadır. Həbsdə olan araşdırmacı jurnalist Xəzicə İsmail Qızıl Mədənlərində Əliyevlərin pay adlı araşdırmasında göstərir ki, Aymroku 4 şirkət yaradıb. Panamanın dövlət qeydiyyatı reyestrinə görə hər öz şirkəti idarə edənlərin arasında Prezident Əliyevin iki qızı Leyla və Arzu Əliyevaların, eləcə də İsveçrəli biznesmen Oliver Mestalanın adı var. Bizim tələbimiz ondan ibarətdir ki, şirkəti təmsil edən bir nəfəri gətirib çıxarsınlar ortaya, bizə cavab versin. Onu da bu prezident aparatı eləmək istəmirmi, ya eləyə bilmirmi, bu deyə bilmərik. Amma fakt eləmirlər. Yəni bir nəfər şirkəti təmsil edən gəlsin, çıxsın ortaya, desin ki, bir aya açılacaq. Ya açılmayacaq, ya pulu verirəm, ya da ki, vermirəm. Yəni bu adamı biz tapa bilmirik. Qardaş, biz evə də gedə bilmirik. Artıq bizim pulumuz da qutarıq. İmkanımız da yoxdur. Qarşıdan da bayram gəlir. Bir belə cəmatı. Bunlar hamısı dövlət məmurları bayram keçirir. Biz bayramda heç nə keçirə bilmirik. Bunlar nəyə baxır, nəyə fikirləşir? Bu millətə nə deyir? Nə gün ağlayır? İşçilərin dediyinə görə 2012-2014-cü illər ərzində şirkətin hasilatı 3 tona yaxın olub. Ən az maaş da 705 manat olub. İndiyə kimi heç bir qurumdan dəyək cavab almayan işçilər qapı-qapı gəzib pullarını soraqlayırlar.